Bugün xalq artisti Natiq Ritim qrupunun rəhbəri Natiq Şirinovun oğlu Ümidin toyudur. Sənətçinin musiqiçi oğlu Alim Qasımovun nəvəsi Fatimə ilə nikah masasına əyləşəcək. Onların xoş gününə incəsənət və digər sahələrin tanınmış simaları dəvət olunub. Şirinov oğlu üçün daha 2 gün toy edəcək. O bildirib ki, bu addımı atmasına səbəb pandemiya ilə əlaqədar toylara 150 nəfərdən çox adamın gəlməsinə icazə verilməməsidir. Qeyd edək ki, Fatimə əməkdar artist Fərqanə Qasımovanın qızıdır. Ümid atası kimi nağara ifaçısıdır. Cütlüyün nişan mərasimi ötən il baş tutmuşdu. Bu il yanvarın 30-unda isə onların qız toyu olub.